Müharibədə, döyüşdə kasıb balası. Amma haqqı tapdanan da elə kasıblar olur. Biz indi dünyanın hansı ədalətindən danışaq? İkinci Qarabağ müharibəsinin qazisi Həsən Camran vətən yolunda bir gözünü qurban verdi. Hansı ki, insana gözündən əziz heç nə yoxdur. İşıqlı dünyadan məhrum olan Camran deyir ki, yenə döyüş olsa yenə gedərəm. Amma bizə qarşı edilən haqsızlıqlar cəzasız qalmamalıdır. Qopanin kimi tanıdığımız hərbi hospitalda kamrana yararlı hesab edirlər. Zərfəli Əliyev adına Göz Klinikası isə rəsmi sənədlə qazinin bir gözünün görmədiyini təsdiq edib. İndi biz kimə inanaq? Kamranın iddialarını dinləyək. Ümid edirik ki, tezliklə bu anlaşılmazlığa aydınlıq veriləcək. Səslendirilən iddialarla bağlı qarşı tərəfində nöqteyni şixlandırmağa hazırıq. Mən Həsanov Camran Ərşad oğlu. Çinizi Qaraqoy Gazisi Lənkəran rayonu Stavrudov kəndində oluram. Burdan Zara prezidentinə səslənirəm, Mehriban xanımə səslənirəm. Xahiş edirəm bu videonu da paylaşın. Maksimum bu hər yerə yayılsın. Papayın hərbi xospital mənə bir gözüm görmür. Papayın hərbi xospital döyüşdə yaralanıb mənə bir gözüm. Mənə sol gözümə yararlı yazıb 10% yazıb gözümü, sağ gözümə sağ gözümdə 100% yazır. Tapayın hərbi xəstəxanaya yazıb mən cavab göndərib. 1 milyon onların məndən düşmənçiliyi var. Mən gedirəm ora mənə yol verirlər orada. Yol verirlər. Ondan sonra gedib göndəriş almışam Akademik Zərifə Əliyeva adına göz xəstəxanasına, klinikasına. Yəni hər kəs oranı tanıyır da. Akademik Zərfəəliyev adına. Orda mən bir gözümü ölçüblər, gözlərim hamısını dərman tökübə dəqiqliyiylə ölçüblər. Mənim bir gözüm görmür təhsildirlər. Deməli burada 3 dənə həkim var da, 3 dənə həkimin imzası var. Bunlar həkim sayılır da bunlar. Yəni akademik Zərfəəliyev var. Demək istirəm ki, yəni Papa Papal harbli xospital bizlə, yəni düşmənçilik var da yəqin ki Bu növbə maksimum paylaşırım bu videonu. Hər kəs görsün. Belə olmaz da. Biz casiblər getdi də döyüşə. Casiblər getdi prezidentin, cəmi prezidentin ətrafında təmir yümlüq olduq. Döyüşdü. İndi biz